Xalq artisti Gülyanaq Məmmədova qızı Səidə ilə bağlı paylaşım edib. Övladı ilə birlikdə çəkilən şəkillərini kollaj edərək, sosial şəbəkədə izləyiciləri ilə bölüşən sənətçi onun ad günü olduğunu bildirib. Həyatıma anlam qatan qızım, yeni yaşın sənə hər zaman xoşbəxtlik bəxş etsin. Ümid edirəm, hər şeydə uğur qazanacaqsan. Yaşından aslı olmayaraq, sən mənim göz bəbəyimsən. Ad günün mübarək. Qeyd edək ki, xanəndənin 4 övladı var. Müğənni Vaqif Şıxəliyev ailəsi ilə fotolar yayımlayıb. Sənətçi həftə sonu istirahətindən şəkilləri Instagram hesabında yayımlayıb. Həyat yoldaşı qızı və oğlunun yer aldığı fotoya Vaqif Şıxəliyev, həftə sonu ailəmlə istirahətdən, Allah hər kəsin ailəsini qorusun, ailə candır sözlərini yazıb.